Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Seçkilərin ilkin rəsmi nəticələri açıqlanıb. NES 24 az xəbər verir ki, bu barədə Anadolu Agentliyi məlumat yayıb. Bildirilib ki, artıq seçki bülletinlərinin 95,24% sayılıb. Prezidentliyə namizədlərin səsləri Rəcəb Tayyib Ərdoğan 52,34%. Kamal Kılıçdaroğlu 47,66% prezident vəzifəsi uğrunda iki namizəd mübarizə aparıb. Bunlar Cümhur İttifaqının namizədi, Hakim Ədalət və İnkişaf Partiyasının sədri, hazırki dövlət başçısı Rəcəb Tayyib Ərdoğan və Millət İttifaqının namizədi, müxalif Cümhuriyyət Xalq Partiyasının sədri Kamal Kılıçdaroğludur.